Hər birinizi xoş gördük əziz YouTube sayfamın izləyiciləri. Bugün yeni bir video ilə sizin qarşınızdayım. Videonun səbəbkarı balaca Hüseyndir, bacıoğludur. Hüseyn, razısan saçının kəsilməyinə? O zaman videoya keçməmişdən öncə bəyən düyməsini basın və videolarınızı paylaşın, öz şərhlərinizi yazın ki, biz də yeni videolar yükləyə bilək. Əgər hələ də bizim kanala abunə deyilsinizsə, abunə ol butonunu tıklayın və abunə ol butonunun qarşısındakı zınqrov işarəsində basın ki, yeni video yükləyəndə sizə bildiriş gəlsin. İndi isə videomuza keçid alaq. Buyurun. Tatlıya var orada zaten. Sınıfçınlara bakın, orada sınıfçınlar var. Ama tarkanlar yok ama. Şeyde otur.
Ağacların hamısını diyar, bak ne kadar